sual verdi ki, ümumiyyətlə bir sıra hədis mətnlərində, hədis mənbələrində belə bir hədislərlə rastlaşırıq ki, Qurani Kərim təhrif olunur. Və bu da bir çoxları etiqadi nöqtəyi nəzərdən narahat edir ki, biz təhrif deyəndə nə nəzərdə tutulur? Yəni, Qurani Kərimdə nöqsan var və yaxud da ki, ziyadə var. Belə bir dənə bəhs aparıblar alimlər arasında ki, Qurani Kərimin nazil olma ayələrimi deyəkmi və yaxud da ki, surələrimi deyəkmi? Hə, görəsən, onların içərisində naqislik və ziyadə var. Nöqsan və ziyadə nöqtəyi nəzərdən kəlamçılar arasında müxtəlif cərəyanlar yaranıbdır. Amma əgərləri bizim Əhl-i Beyt əleyhissalatu vesselamın hansısa bir rivayət və hədisləri ki var, məsələn, belə deyək də, Biharda, nə bilim, başqa-başqa Şeyx Təzubun, digər alimlərin kitablarında belə bir şey rastlaşmış olsaq, biz o hədisin, məsələn, belə deyək də, məzmununda belə gəlir ki, hədis və rivayətdə buyurlar ki, Əhl-i Beyt əleyhissalatu vesselamdan nəql olunur ki, onlar buyurlarlar ki, Qur'an təhrif olunub. Bu hədisi biz elə Qur'an-ı Kerimin öz ayəsinə qaytarırıq və nöqtəsini qoyuruq ki, birinci bizim etiqadımızda belə bir şey yoxdur. Quranda nə ayə baxımından, nə surə baxımından heç bir nöqsan və ziyadə yoxdur. Nöqsan və ziyadə olmadığına görə də təhrif dedikdə nə Quranın nöqsanına baxış salmaq lazım, nə də onun ziyadəsinə. Nöqsan yəni azlıq, ziyadədir yəni çoxluq, bu deyil. Əgərləri istəsək ki, həmin o rivayət və hədisləri biz qaytaraq ki, Əhl-i Beyt deyir ki, Quranın ayələrində təhrif var, elə Qur'an-ı Kerim bunu təsdiq edir. Nə mənada təhrif var? Baxın, iki dənə ayə var. Əlləzina hadu yuharrifunəl kəlimə ən məvazi'i. Qur'an-ı Kerimdə, deməli, Nisa surəsində, Nisa surəsinin 46-cı ayəsində buyurur ki, indi burada hadu kəlməsindən nəzər, hidayət olunmuşlar, nəzərdə tutulur və yaxud da ki, yəhudləri nəzərdə tutulur. Əslində, hadu kəlməsi çox vaxtı Qur'an-ı Kerimdə yəhudləri nəzərdə tutulur. Deyir, onlar yuharrifunə kəlimə ən məvazi'i. Allahın ya peyqəmbərlərinin, ya elçilərinin, ya rəsulların dediyi hər hansı bir sözü və yaxud da ki, Allahın nazil etdiyi, istər Tövratdə olsun, istər İncildə olsun, istərsə də Qur'an-ı Kerimdə nazil etdiyi kəlmələri onun mövzusuna uyğun deyil, dəyişib başqa formada izah edirlər. Əgər bu mənada desək, bəli, bu mənada Qur'an-ı Kerimdə təhrif nə qədər hissəm var? Yəni, nə deməkdir, nə qədər təhrif var? Yəni, əgər bu ayədə məqsəd fərz edək ki, İnnəma yuridullah liyudhibə ənkumur ricsə əhləl beyt və yutahirəkum tətxirə ayəsi əgərləri sırf Əhl-i Beytə məxsusdursə və hədis və rivayətlər qoyurlar və bir sıra alimlər deyirlər ki, məsələn, bu ayə yox, Peyqəmbərin zövcələrinə məqsəddir. Deməli, onlar Quranın ayəsini nə edilər? Təhrif etdilər. Quran özü də buyurur ki, baxmayaraq ki, onlar Allahın nazil etdiklərinin dalıca gedənlərdir. Səridir də, minəlləzina hadu yuharrifunəl kəlimə ən məvazi'i və yəqulunə səmi'na. Baxmayaraq ki, onlar Allahın peyqəmbərinin, bundan öncəki peyqəmbərlərdən söhbət edirdi, dediyi kəlmələrini eşitmiş olsalar da belə, deməli, kəlmədə məqsəd nə isə onu dəyişdin, olur təhrif. Və yaxud da ki, eyni zamanda Bəqərə surəsinin 75-ci ayəsində də var. أَفَتَتْمَعُونَ أَنْ يُؤْمِنُ لَكُمْ وَقَدْ كَانَ فَرِيقٌ مِّنْهُمْ يَسْمَعُونَ كَلَامَ اللَّهِ ثُمَّ يُحَرِّفُونَهُ Siz özün necə iman əhli gətirirsiniz ki, Allahın kəlamını eşidirsiniz, eşidə-eşidə sonra onu ne edirsiniz? Təhrif edirsiniz. Yəni, Allah nazil edir səndən bunu istəyirsə, sən onu eşidirsən, bilirsən və eyni zamanda özünü imanı həni hesab edirsən, amma Allahın nazil etdiyi məqsədi deyil, başqa məqsəd görürsənsə, deməli, Allahın kəlamını nə edin? Təhrif edin. Deməli, əgər bu iki Quran ayəsində biz nəzər salmış olsaq, Quran özü konkret buyurur ki, Allahın nazil etdiyi ayələri bir insanlar öz məqsədlərinə, öz istəklərinə və yaxud da ki, Allahın məqsədindən kənara fırradırlarsa, Əhl-i Beyt əleyhissalatu vesselam, əgər rivayətlər varsa belə, deyirlər ki, Quran-ı Kerimdə təhrif var, məqsədləri təhrif nədir? Yəni, Allahın nazil etdiyi məqsəd deyil, başqa məqsədlər güdürlər. Və biz o həmin hədisləri buna şamilləyə bilərik. Misal gətirim, cənab. Əlləmə mən şey edim də.
mən dedim də din məqərləri fəlsəfə biz etiqadi baxımdan bunun həllini istəyiriksə, mən öz fikrimi deyirəm. Deyirəm mənim fikrimdə, mənim baxışımda budur ki, hətta əgər biz o nöqsan və ziyada dedim, nöqsan və ziyada da özlərinin ixtilafı var. Aydındır. Məsələn, tutaq ki, gəlir deyir ki, Allah Qurani Kərimdə buyurur, bir aya çəkir. Əllədinə amənu. Həmin o amənu da götürür mötərizə açır, deyir, amənda məqsəd Əli ibn Əbi Talibdir. Mötərizəni bağlayır, aydın oldu. Bağlayandan sonra deyir, hə, Quran belə nazil olmuşdu. Biz dedik ki, yox, bu nöqsan və ziyada baxımından nə var? Alimlər arasında ixtilaf var. Şiə etiqadı budur. Quranda nə bir şiə etiqadından söhbət. Mən məsələn tutaq ki, Əllama Məclisiyə baxıram. Sən Əllama Məclisi əxbarı olub deyə. Əxbari olaraq rivayətləri hamısını toplayıb. Amma etiqadi nöqtəyi nəzərdən gəlsən, Şiyənin etiqad prinsipinə baxsan, məşhurun sözü budur ki, nöqsan və ziyadə nədir? Yoxdur. İndi misal çəkirəm sizə. Qurani Kərimdə nə var? Dəstəmaz ayəsi var. Dəstəmaz ayəsi necədir? Ya əhlədinə amana, edə qumtum ilə salati fəxsülü vücəhəkum və əydiyəkum ilə axırı. Ayə bundan ibarətdir, düzdür. Biz bilirik ki, Qurani Kərim nazil olanda heç bir ayənin üzərində hərəkə olmayıbdır. Aydın oldu. Hərəkə olmadığına görə də deməli, ərcüləkum yoxsa ərcülikum oldu qiraat ixtilafı. Qiraat ixtilafı oldusa, deməli, fərz edək. İndi biz etiqadı nöqtəyi nəzərdən demirik. İndi bunu qramatika ilə də desək hər hansı. Fərz edək ki, Qurani Kərimdə ərcüləkum deməklə, ərcülikum deməklə məqsəd məna dəyişilir. Aydındır. Əgər ərcülikum oxusaz, deməli, məhzdir. Ərcüləkum oxusaz, deməli, fərz edək ki, onların dedinə görə nədir? Yox. Yumaq. Yumaqdır. Yaxşı, bir hərəkə mənanı öz yerindən dəyişirsə, deməli, o özü nədir? Təhrif. Hadi nə oldu? Hə, belə biz baxaq. Yəni, bu cür mən cavab verirəm ki, əgər hətta fərz etsə ki, Əhl-i Beyt əleyhissalatu vəsəlamdan rivayət və hədislər lap belə sabit olsa da belə. Desə ki, həqiqətən də Qurani Kərimdə təhrif baş verir. Həmin tərifin təhvili qayıdır Qurani Kərimin öz ayəsinə. يَسْمَعُونَ كَلَامَ اللّٰهِ ثُمَّ يُحَرِّفُونَهُ Onlar Allah'ın kəlamını eşidirlər, sonra nə edirlər? Təhrif edirlər. Deməli, hər hansı bir mənanı təhrif etmək özü nədir? Tərif. Qurani Kərimdə buna əsasən bir çox ayələri düzgün tətbiq eləməsən, tərif nədir? Yəni, təhrif var. Amma nöqsan və ziyadə baxımından etiqadi nöqtələrdən bildirir ki, yoxdur. Yenə deyirəm, sənə, mənə, digərinə sual verəndə həmin o rivayətləri qaytarsan Qurani Kərimə. Deyirsən ki, Qurani Kərim madəmə geri deyirsə, biri də insanlar var, onlar Allahın kəlamını eşidir. Sonra o kəlamı təhrif edirlərsə, deməli, tərifdə məqsəd nədir? Allahın nazil etdiyi məna deyil. Digər bir mənanı anlamaq və yaxud da izah etmək özü tərifdir. Bəli, Əhl-i Beyt deyə bilər, hədis və rivayətlər deyə bilər ki, məsələn, Allah Qurani Kərimdə bu ayədə məqsədi bu idi. Peyğəmbər bunu nəzərdə tutmuşdu. Əgər həmin mənanı verməsən, Quranda o nöqtəyi nəzərdə təhrif var. Bunun Quranla heç bir ziddiyyəti yoxdur. Çünki bunun kökü harda var? Quranda var. Allah buyurdu ki, mənim dediklərimi, muradımı düzgün şəkildə izah etməmək, təhrif deməkdir. Onda hər bir insan əgər Allahın nazil etdiyi Qurani Kərimin məna etibarından ayə, məsələn, fərz edək ki, ayə filan şeyə şamil olun, dəyişib filan cür edirlər. Ha, bu nöqtəyi nəzərdən qətən biz deyə bilərik ki, həmin hədisləri ən azı tətbiq etmək istəsə, o mövlüdlərə tətbiq edilir, əgər həmin hədislər səhih və doğru olarsa. İndi bəli, bir sıra insanlar ola bilər, deyilsin ki, məsələn, qardaşımızla misal çəkdi ki, filan alim belə deyil, filan alimin baxışı bu cürdür. Bunlar etiqadi nöqtəyi nəzərdən çoxluq təşkilləmir. Əhl-i Beyt əleyhissalatu vəsəlam mədrəsəsində köklü şəkildə etiqadi nöqtəyi nəzərdən la ziyadətə və la noqsana. Quranda nə ziyadə var, nə nöqsan var. Bəli. Desək ki, Quranda təhrif var, deyir ki, bəli, tərifdə də məqsəd budur ki, nazil olmuşu o cür izah etməmək və başqa məna vermək təhrifdirsə, bəli, bunu həm Quran isbat eləyir, həm də rivayət və hədisdə nə eləyir? Amma kəlam olaraq Allah Taalanın kəlamı nə əskilmir, nə artırılmır. O nöqtəyə nəzərdən təhrif yoxdur. Nəyə görə Quran özü deyir ki, burada Allah qoruyacaq. Ona görə biz deyirəm ki, bəli. Əgərləri Quranın tərifindən söhbət açırıqsa, hətta hərəkəni belə dəyişmə özü tərifdir. Xoş. Çünki hərəkə dəyişmə mənaya təsir qoyursa, Allah da buyurur ki, mənim nazil etdiyimi məna etibarından dəyişmə özü tərifdir. Düzdür? Hə, o nöqtəyə nəzərdən deyə bilərik ki, kim ki əgər bunu məna etibarından tərif edirsə, o artıq Quran nədir tərifə məruz qalır. Amma ziyadə və nöqsan baxımından bizim Əhl-i Beyt əleyhissalatu vəsəlam etiqadı budur.
Rəğmən əgər bir sıra hədis və rivayətlər var, deyir ki, orada filan surədə filan ayə vardı, yoxdur və yaxud da ki, filan ayələr vardı, filan surələr vardı, onlar yoxdur. Biz deyirik ki, ümumilikdə bizim etiqadda o qəbul olunmur. Ziyadə və nöqsan ayə baxımından və yaxud da ki, hər hansı bir surə baxımından yoxdur. Təhrif dedikdə bu cür başa düşür. Təhrifdə məqsəd budur ki, Allah özü də bunu təsdiq edir. Nazil olunmuşu, məna itibarından dəyişmiş olsan təhrifdir. Bəli, Qur'an-ı Kerim bu nöqtəyi nəzərdən tərifə məruz qalıb, yoxsa qalmır. Misal, bir dənə misal çəkir. Məsələn, gəlir, Həl ətə ələl insani hinun minə dəhri. İnsan surəsi nazil olur da, düzdür. İnsan surəsi nazil olanda, İnnəmə nut'imukum livəcəllə, la nürüdü minib cəzan vələ şükura. Bu ayənin nazil olmasında məqsəd tutar ki, əhl-i beytdir. Məsələn, İbn Teymiyyə kimi alimlər onu tərif edir. Deyir, bunun heç bir aidəti yoxdur, dəlaləti yoxdur. Deməli, o nöqtəyi nəzərdən bəli, Quran məna etibarına nə deyir? Təhrif olunur. O da əhli xilafdan özündədir. Niyə məsələn, bir sürü hədis və rivayətlərdə bizə qadağa olur ki, sən Quranı izah etmək istəsən, rəyə əsasən izah eləmə. Təfsiru bir rəy, nədir? Təfsir bir rəy ilə tərif deməkdir, təhrif deməkdir. Sən əgər öz rəyi ilə Quranı kərimi izah edəcəksənsə, onun nazil olma, və yaxud da ki, onun altında olan mənasından başqa bir məna verəcəksənsə, bu tərifdir. Və o gəlir, əhsən, o gəlir, düşür həmin o mənaya ki, və yəsmağına kəlamə Allah, sümmə yuharrifuna ən məvabudu. Və yaxud da bir iddə insanlar Allahın kəlmələrini inirlər, təhrif edirlər. Allahın kəlməsi də dedikdə məqsəd elə Qurandır da. Bəli. Uzağa niyə gedirik ki? Hə, belə hədislərin, yenə deyirəm, mənim çıxışımda həlli budur. Həmin hədisləri qaytarıram Qurana. Deyirəm, Quran madəm deyirsə, Allahın kəlamını onun məna etibarından və yaxud da ki, nazil olma yerindən dəyişib başqa şeyə izah etmək təhrifdirsə, bəli, bu mənada həmin hədislər bizə onu çatdırmalısınız ki, yəni Quranın bu baxımının təhrifi müsəlman ümmət içərisində baş verir. Allah şümrəsində.